Xəstəxanaların qəbul şöbələrində yaranan uzun-uzadı növbələr azalmaq əvəzinə günü-gündən artır. Bəzən vəziyyət o yerə gəlib çatır ki, saatlarla qəbula düşmək üçün gözləyən xəstə həkimi yalnız iş saatı bitəndə görə bilir. Onda isə gec olur, dərdinə dərman tapmadan evinə qayıdır. Hazırda bənzər vəziyyət əsasən yaşlı nəslin nümayəndələri üçün əməlli başlı problemə çevrilib. Əslində bu problemin aradan qaldırılması üçün bir müddət öncə elektron növbə sistemi də işə salındı. Bəs nə oldu? Nəticə niyə dəyişmədi? Cavabını əməkdaşımız Rahim Əkrəmoğlunun reportajından biləcəyik. Kaleska xəstəsi saatla qalır qapının ağzında. Məsələn, şəhər dairəsiyəm keçirəm, o birisi qalır belə. Nə bilim, biri o çiretini verir. Hamı istəyir, hamı xəstə. Növbələr çoxdur, insanlar xəstədir, hamı gəlir. Neçə saatdır növbədə gözləyirsiniz? 2-3 saatdır. İcbari tibbi sığorta ilə bağlı xəstəxanalara müraciət artdıqca mövcud növbə problemi daha da qabarır. Məhz bu problemin həlli istiqamətində bir neçə müddət əvvəl tətbiqinə başlanılan onlayn randevu sistemində təəssüflər olsun ki, hələ ki öz effektini verə bilməyib. Saat 12-dən buradayım. Yaşlı adamların oturması üçün şərait yaratsınlar bir yerdə ki, heç olmasa növbəsini oturaq vəziyyətdə gözləsinlər. Onlayn növbə götürüb gələ bilərsiniz də xəstəxanalara. Məlumatınız var bu barədə ki, qabaqcadan onlayn növbə götürürsünüz? Var, ancaq götürməmişdim. Onlayn növbə sistemi, bundan məlumatınız var mı? Yox, bu məlumatımız yoxdur. Elə gəlib burada növbə tutmuşuq. Paytaxt xəstəxanalarında növbələrin ən sıx olduğu dövlət tibb müəssisələrindən biri. Çəkiliş apardığımız Elmi Tədqiqat Kardiologiya İnstitutundan vəziyyətə aydınlıq gətirdilər. Məlum oldu ki, müəssisə Səhiyyə Nazirliyinin balansında olduğundan burada onlayn randevu sistemi ümumiyyətlə tətbiq olunmur. Bu sahədə işlər aparılır və bacardığımızı eləyirik, amma Kardiologiya İnstitutu Respublikanın yeganə kardioloji mərkəzlərindən biridir və burada aparıcı mütəxəssislərin topladığı yerdir və onunla əlaqədar bura vətəndaş axında çox müşahidə olunur. Bacardığımız qədər tənzimləməyə çalışırıq. Həkim Adil Qeybulla isə sistemin düzgün qurulmadığı qənaətindədir. Mütəxəssis deyir ki, planlı əməliyyat və həkim müayinəsi üçün qabaqcadan növbənin götürülməsi vacibdir. Təxirəsalınma situasiya isə daha operativ yanaşma tələb edir. Randevu sistemi, yəni növbəli sistemi başdan düzgün qoyulmadı. Daha doğrusu bizim insanlar bu növbəli sisteminə alışmayıblar. Bunu aradan qaldırmaq üçün bir proqram olmalıdır. Həmin proqramla insanlarımız icbari tibbi sığortadan yararlanmaq üçün zəhv vururlar, yazılırlar və həmin vaxtda həkimə gedirlər. Bəziləri narazılıq edir ki, niyə mənim bir həftə sonra ya 10 gün sonra? Dünyanın hər yerində bu belədir. Yəni, İngiltərədə bəzən 6 ayla həkimi gözləyirlər. Yəni, belə şeylər var. Biz ona alışmalıyıq. Ötən ildən test rejimində istifadəyə verilən onlayn randevu sisteminin necə işlədiyini öyrənmək üçün icbari tibbi sığorta üzrə Dövlət Agentliyinə müraciət ünvanladıq. Sorğumuz tibbi ərazi bölmələrinin idarə etmə birliyinə yönləndirildi. Təbibdən isə sözgedən sistemin hazırda tibb müəssisələrində tam işə başlamadığı səbəb göstərilərək açıqlama verilmədi. Rahim Əkrəmoğlu, Manaf Əzizli, ARB Xəbər.